Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vessalamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Kasım el Mustafa Muhammed. Ve ala Aliyyin emiril müminin ve ala Fatimetiz Zahra ve ala Hasan ve Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetil Kaimil Mehdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله size ve özüme ilahi takvaya riayet etmeyi tövsiye ederim. Aile hakkında söhbeti devam ettiririz ve bu meselen bugünkü söhbetin evvelinde hər məsələdə olduğu kimi bunu vurğulamaq istəyirəm ki, ailə məsələsində də ilk növbədə yanaşmamızı islah etməliyik. Yadınızdadırsa bir çox məsələ haqqında danışanda bunu demişəm ki, çox şeyi bizim məsələlərə yanaşmamız həll eləyir. Ailə haqqında da danışarkən əvvəla bundan başlamalıyıq ki, bizim ailədən gözləntimiz nədir? Bizim ailəyə yanaşmamız nədən ibarətdir? Ailə bizim təsəvvürümüzdə nədir ümumiyyətlə? Bundan başlamalıyıq. İnandırım sizi ki, bizim ailə haqqında düzgün təsəvvürümüz yoxdur. Mən bunu tam qətiyyətlə deyə bilərəm. Bundan başlamalıyıq və bu barədə çox danışmalıyıq ki, ailə insan üçün nədir? Nə üçündür ailə? Ailəyə yanaşma nədən ibarət olmalıdır? Ailə sırf rahatlıq mühitidir, yoxsa ailə nəfslə mübarizə meydanıdır? İnsanın özünə qarşı mübarizə yeridir. Biz ailədə ancaq bayırda işimiz gücümüz olmayanda gəlib ailənin içində olmalıyıq. Yoxsa, yəni qonaq evidir ailə, ki hər işimizi görəndən sonra ailə də onun kənarındadır. Yoxsa ailə özü həyatımızda mühüm yer tutan bir mühitdir. Yoxsa ailə özü ən mühüm işlərimizdən biridir. Bu sualları vermək lazımdır. Ailə elə belə vaxt keçirdiyimiz bir yerdir, mühüm işlərimiz qutarandan sonra. Mühüm işlərimiz var, bir də ki, qutardı o mühüm işlər, sonra ailəyə də qayıtmalı yoxdur, qonaq evi kimi. Ailə budur, yoxsa ailə özü ən mühüm işlərimizdən biridir. Bəlkə ailə özü ən böyük məsuliyyətdir. Həyatda ən böyük missiyamız bizim ailə mühitini formalaşdırmaqdır. Bunu söz kimi danışmaqdan söhbət getmir ki, biz danışaq, dağılışaq. Bu haqda düşünməyimiz lazım. Ailəyə yanaşmamız necədir? Müsahibə verəndə çox söz danışa bilər ya ailə haqqında. Birdən bir özünə sual verir ki, ailə mənim üçün nədir? Ailənin fəlsəfəsi nədir? Çünki yanaşma bizim həyatımıza təsir qoyur. Biz özümüz bilmirik. Hər şeyə düzgün yanaşma bizim həyatımıza təsir qoyur. İlk növbədə yanaşmanı düzəltməliyik. Cəmiyyət içində cəmaat arasında olan bəzi sözlər, təbliğat, filmlər, seriallar yavaş-yavaş bizdə ailə haqqında yanlış təsəvvürlər formalaşdırıb. Siz elə bilirsiniz, o zarafatlar var, təsirsiz ötüşür. Oturuq deyirik ki, bu evləndi, bədbəxt oldu məsələn. Falan kəs bədbəxt oldu. Bir dəfə, beş dəfə, on dəfə bu zarafatlar axırda doğrudan da ailə haqqında, şuuraltıda mənfi bir təsəvvür formalaşdırır. Ailəni insan xoşa gəlməz bir şey kimi qəbul edir. 5-10 dənə belə zarafat mənfi münasibətə gətirib çıxarır. Psixoloji təsir qoyur insanda. Bəziləri niyə görə gec evlənir? Səhv təsəvvür var ailə haqqında. Deyir, qoy, biraz keyf eləyim hələ. Keyf eləyim, nə edirəm başımı işə salım? Çünki başa düşmür ailə nədir, ailənin mahiyyətini anlamır. Ailə haqqında təsəvvür, düzgün təsəvvür bizim seçimlərimizə təsir qoyur. Ailələrin bugün başlıca istəyi nədir, mən sizə deyim də bu cəmiyyətdə yaşayırıq və dünyada belədir əsasən. Başlıca istəyi budur ki, qızları üçün oğlan seçəndə kürəkən, yezinə deyirlər. Oğlan seçəndə
Əsas meyyar nədir? Pul, sərvət, ictimai mövqe. Budur da əsas meyyar budur. Niyə görə? Çünki ailə haqqında təsəvvür yanlışdır. Niyə gəlin seçəndə bəziləri, hətta deyərdim bir çoxları deyir, atdı sanlı ailədən olsun? Nə üçün? Bu adamlar ailəni nə hesab edir ki, belə seçimlər edirlər? Bunlar üçün ailə özü göstərmək vasitəsidir. Ailə haqda təsəvvür budur ki, ailə mənim cəmiyyətdə özümü göstərib, cəmaata naz eləməyimin vasitəsidir. Maşın kimidir, əşyada, maşınla necə, bahalı maşınla ki, bu da deyim, məsələn, filan kəsin qızı mənim yanımda olarsa, mən fəxirlə keçə bilərəm, cəmaat da deyə bilərəm ki, bəxtəvər filan. Bu ailəyə yanaşmanın nəticəsi seçimə təsir qoyur. Ya deyir ki, məsələn, mən bununla evlənərəmsə, bu bizə yaraşan ailədən deyil. Cəmaat görər, nə deyər, deyər, bu bunun taydır. Deməli, bunun ailəyə münasibətini cəmaatın necə, nə söz danışması müəyyən edir? Meyyarlar nə deyir, nə deyərlər? Nə deyərlər əsasında meyyar formalaşdırır? Evlənənlərin çoxunun ailə və qarşı tərəf haqqında təsəvvürü yanlış olur. Mən sizə tam əminliklə deyirəm ki, gənc oğlanların 80-90%-nin qarşı cins haqqında təsəvvürləri kökündən yanlışdır. Qarşı cinsi dostu ilə müqayisə edir, dostundan olan gözləntini ondan gözləyir. Qarşı cinsin psixoloji tipini qadın nədir onu anlamadan, xüsusən mən sizə deyim ki, qızlardan çox oğlanlar bu səhvə düçar olur. Psixoloqlar da deyir ki, qızların təsəvvürü oğlanlar haqqında az çox düz olur. Oğlanların təsəvvürü yanlış olur. Oğlan qadını dostu ilə müqayisə edir. Ondan gözlədiyi şeyləri qadından gözləyir. Bir alim danışırdı, deyirdi ki, mən bir ailənin davasını bir hədisdən söndürdüm. Bir hədisdən, elə bil ki, odun üstünə su səptim. Dava idi, gəlmişdilər. Kişi şahid edir ki, bu qadın hər şey çox şişirdir. Elə sözlər danışır ki, mümkün deyil, dözmək mümkün deyil. Deyir, nə sözlər? Deyir, bu əsəbləşdi, bütün yaxşılıqları vurur yerə. Deyir, səndən xeyir görməmişəm heç. Heç səndən mən gün görmədim, bir xoş gün yaşatmadım mənə. Bu da deyir, mənə əsəbləşdirir ki, bu qədər nankorluq olmaz axı, məsələn. Deyir, mən hədis dedim Peyğəmbərdən və Həzrət Əl-Əleyhissalamdan. Peyğəmbər salavatullahdan və Həzrət Əl-Əleyhissalamdan hədis dedim ki, qadınlar əsəbləşən vaxtı mübaliğəyə yol verir. Mübaliğə nədir? Şişirtməyə yol verir. Hətta bu səhv eləmirəmsə bu söz hədislərdə gəlib ki, deyirlər ki, bir dənə məsələn səhv gördü, deyir səndən heç bir xeyir görməmişəm. O deyir qadınlara xas xüsusiyyətdir. Deyir kişi məndən soruş ki, eybi yoxdur qadın belə olsa. Deyim, yox, eybi var. Qadın gərək dilinə nəzarət eləsin. Bu sözlərdən danışmasın, əsəbləşən kimi hər şeyin üstünə xətt çəkməsin. Amma bu xüsusiyyət var və sən də onun müqabilində sus, danışma. O vaxtı ki, o elə danışır, sus, keç üstündən narahat olma buna görə. Yəni, qadınların psixoloji tipi belədir ki, onlarda kökündən vurmaq var. Bəzi məqamlarda, həmişə yox. Hamısına aid olmasa da bir çoxunda bu xüsusiyyət var. Əvvəldən qarşı cinsin psixologiyasını öyrənmək lazımdır. Romantika əsasında, romantik duyğular əsasında ailə qurmaq olmaz. Hansısa bir ideal, nə bilim, nə təsəvvür yaradırlar gənclər özündə. O filmlərin göstərdiyi ailə. Deyirəmə, hamısı axırda xoşbəxt sonluqla, hamısı yox, primitiv filmlərin bir çox qutarır, əllə verib gedirlər. Məsələn, mikrorayon tikməyə gedirlər, yaşayırlar və sonrasını göstərmir dayı. Sonra maraqsız olaraq, mən keçmişdə də bunu deyəcəm, səhər dursun ayağa, məsələn, qadın desin ki, dur, düş çörəyi al. Filmdə bunu göstərmir. Kişi desin ki, yox, həvəsim yoxdur, dava düşsün aralarında, bunu göstərmir. Təsəvvür belə olur ailə haqqında deyə, yanlış olur deyə, ailədə tez dağılır. Çünki gözləntiləri səhvdir. İki fərqli cəhətlər olan, bax qulaq asın mənə, mən keçən dəfə dedim də ki, 5 ən mühüm mövzu ki, indiyəcən danışmışam, seçməli olsam, bu mövzunu, ailə mövzunu o 5 dənənin içində daxil eləyərdim. Hətta belə lap belə 3 dənənin, 2 dənənin, yəni bu çox strateji mövzudur biz danışırıq. Ailə iki fərqli cəhətlər olan varlıqların ittifaqıdır. Kökündən bir-birindən fərqlənən. İkisi də insandır, düzdür, qadın da insandır, kişi də insandır. Amma fərqli insan
növüdür. Fərqli insan tipidir. Fərqli insanlardır bunlar. Bu fərqlər, qadınla kişi arasında olan fərqlər, həm həyatda şirinliklərə səbəb olur, həm də acılıqlar gətirir həyata. Həm şirinliklərdən istifadə edib inkişaf eləməliyik, həm acılıqlardan istifadə edib inkişaf eləməliyik. Əvvəldən bilməsən ki, mənlə qarşı cins arasında kəskin fərqlər var, ailənin təməlləri tez sarsıla bilər. Sən onu özündən hesab eləmə tip nöqteyi nəzərindən. O fərqli tip insandır qadın və kişi fərqli insanlardır. Ailə yəni iki müxalif cinsin ittifaqı, bunu yaddan çıxartmayaq. Bunlar birləşir ki, bu ziddiyyətlər və uyğunluqlar vasitəsilə hər biri kamilləşsin, inkişaf eləsin. Ailə bunun üçün qurulur. Bu bir imtihan meydanıdır. İki fərqli varlığı Allah müştərək həyata sahib edir ki, görsün bir-birində olan fərqlilərə nə reaksiya verəcəklər, necə yanaşacaqlar. Ailə yəni bu. Bu fərqlilər ki var kişi ilə qadın arasında, bu təkamülə çatmanın ən əsas vasitələrindən biridir. Bunlar bir-birini kamilləşdirməlidirlər. Qadın seçmək və kişi seçmək, həyat yoldaşı seçmək çox mühüm məsələdir. Çox deməzdim, bir az mühüm məsələdir. Amma bizim düşündüyümüz qədər də mühüm deyil. Biz hər şeyi seçimimizdən asılı bilirik və seçmə həddindən artıq önəm veririk. Amma seçim o qədər önəmli deyil. Boşananların hamısının məhkəməsinə getdiyi ki, xasiyyətimiz düz gəlmədi, seçimi düz eləməmişəm. Amma çoxsu səhv deyir onların. Onların çoxsu səhv söz deyir. Çünki onların təsəvvürü səhvdir ailə haqqında. Bir adam qadın seçir, deyir, mehriban olsun, təvazökar olsun, gözəl olsun, heç vaxt qocalmasın. Bilmirəm, nə axtarır bu, nə seçmək istəyir. Sən özün təkəbbürlü adamsan, həyatda dost da seçəndə, qadın da seçəndə istəyirsən ki, hamı sənə uyğunlaşsın. Sən gözləntin budur, bu səhvdir, sən git baxışı düzəlt həyata. Sən xoşlayırsan, sənin dostların hamısı sənin qabanda mütü olsun, sən əmr eləyəsən, sən xəstəsən. Sən o adamlarla oturub durursan. Sənin... Hər şeyin mərkəzində sənin istəklərin dayanır. Ailəni bu prinsip əsasında qurmazlar ki, o mənə uyğun olsun, mənim keyfimə uyğun olsun. Bu səhv yanaşmadır. Demirəm ki, seçimdə diqqətli olmayaq, seçimdə diqqət eləyək. Amma Allahın inanın mənə təqdiri var. Həyat yoldaşı seçimində Allahın xüsusi inayəti var, təqdiri var. Allah mənim üçün, bizim üçün həyat yoldaşı seçir nə üçün? Onun vasitəsilə bizi müalicə eləsin, bizi sağaltsın, bizim zəif yerlərimizi vursun onun vasitəsilə. Ailənin fəlsəfəsi budur, yanaşma belə olmalıdır. Onun xasiyyəti sənin tam zəifliklərə uyğun olmalıdır. Həm o səni tamamlasın, həm də zəifliklərini üzə çıxartsın. İnanın ki, Allahın təqdiri var bu şeylərdə. Allah istəyir ki, hər iki ailə üzvü bir-birini xasiyyəti vasitəsilə islah eləsin. Bir-birinin arasında uyğunsuzluqlar olsun ki, o uyğunsuzluqlara dözməklə təkmilləşsin. Və hamıya da özünə uyğun uyğunsuzluqlar müəyyən eləyir, el adamları seçir. Hətta həyat yoldaşın səhv olsa belə, düz olsa belə, ailə bir-birinə mənəvi təkamülə çatmaqda yardımcıdır. Necə yardımcıdır? Bir-birinin xarakterində olan ziddiyyətlər vasitəsilə. Bir qadını seçdi, bir cavan oğlan. Bunu hələ ailə qurmayanlara aid edirəm və quranlara da aid eləmək olar. Bütün eyibləri ilə sonra gördüm, dinən ki, mənə beləsi lazım imiş. Mənim xarakterimə uyğun Allahın təqdiridir bu. Bilin ki, Allah çoxumuza, 99%-imizə ən uyğun həyat yoldaşı seçib. Bunu mən söz üçün demirəm, bu dəqiq məsələdir. Həyat yoldaşı odur ki, onunla bircə həyat yaşayıb, öz eyblərini görəsən və islah eləyəsən. Xoşbəxtliyi gərək zərrə-zərrə yaradasan, əldə edəsən. Xoşbəxtlik belədir. Xoşbəxtlik bəxtəbəxt deyil, xoşbəxtliyi yaratmaq lazımdır. Bəxtimə beləsi düşüb, xoşbəxtliyin amili bu deyil. Ən yaxşı həyat yoldaşı da olsa sənin həyat yoldaşın, öz üzərində işləməsən, o da səni yoracaq. O da səni yoracaq. O qədər adamlar tanıyıram ki, gözəl ailəsini tərk eləyib gedib bir dənə, üzr istəyirəm, yırtıcı ilə yaşayır. Çünki
qurdun öhdəsindən qurd gələr. Bu, o mülayim insana yorur onu, bezdirir. İnsan özü öz üzərində işləmirsə, ailə nə olur olsun, ondan bezəcək, yorulacaq. Xasiyyətdə olan nöqsanlar rəhmətdir, Allahın rəhmətidir. Qarşı tərəfin nöqsanları. Ona səbr eləyib inkişaf eləməlisən. Onun nöqsanları, eyibləri sənin inkişafın vasitələridir. O vasitə ilə sən inkişaf edirsən. Səbr eləməklə. Sözüm budur ki, yaxşı həyatı qurmaq lazımdır. Lotereya deyil. Ki, bəxtivə düşsün, udasan. Yaxşı həyatı yaradıb qurmaq lazımdır. Allah seçir həyat yoldaşlarını ki, bir-birindən imtihan olunsunlar və özlərini tanısınlar. Sözə baxın, Peyğəmbər buyurur, hədisdir. Peyğəmbər buyurur ki, mən Allahın elçisi, Həzrəti Cəbrail, Həzrəti Mikail, müqərrəb mələklər hamımız dua eləyək ki, Allah birinə yaxşı həyat yoldaşı qismət eləsin, Allahın təqdirində olandan başqası ona qismət olmayacaq. Allahın təqdiri var bu məsələdə. Məlum olur ki, ailədə Allahın xüsusi təqdiri var. Yəni, bu cəbirdir, alın yazısıdır. Xeyr, tam da cəbir alın yazısı deyil. Sənin niyyətin, yanaşman, sənin ruhun, müəyyən gizlinləri, xüsusiyyətlərin səbəb olur. Amma Allah xüsusi iradə edir ki, bax, bu bir ömür bundan yaşamalıdır. Çünki bu zarafat məsələ deyil. Odur ki, tez-tez demə, mən düz seçmədim, filan eləmədim. Yox, sən seçim üçün bir-iki addım atırsan, Allahın iradəsi var ortada. Allahın xüsusi qərarı var. Sənin bütün xüsusiyyətlərin nəzərə alır, dünyada sənə uyğun, ən uyğun adamı sənə qismət edir. Uyğun o mənada yox ki, məsələn, sənin nazından oynasını, uyğunun o bilir meyarın nədir. Uyğun bəzən səndə konflikt yarada biləcək, sənin eyiblərini sənə aşkar edə biləcək. Uyğun bu mənada deyirəm, uyğun o mənada yox ki, sənin təsəvvüründə olan qadın sənə qismət edir ki, sənə uyğun olsun. Çoxu boşanır, niyə? Çünki anlamırlar bu məsələləri. Bilmir, niyə evlənmişdi. Elə bilir, ailə elə kef eləmək üçündür. Ailədə kef eləməlidir. Ailə bir idman proqramı kimidir. Mən sizə deyim, cismi necə gücləndirmək üçün müəyyən proqramlar var, məşğələlər var. Ailə belə bir yerdir. Ailə haqqında təsəvvürün nədir ümumiyyətlə? Bəli, ailədə ləzzətlər də var, ailədə rahatlıq da var, amma acılıqlar da var, ziddiyyətlər də var. Bu ailənin xüsusiyyətidir. Başlayacaq xüsusiyyətidir. Sənə rahatlıq gətirən tərəfləri var. Məsələn, işlər bölünür. Subay oğlanlar var, şəhərdə yaşayır. Mən tanıyıram pişir. Yeməyin də özü pişir, paltarını da özü yuyur. Günü qaradır. Çatdıra bilmir işlərini də. Bütün günü ailə qurandan sonra bir xeyli işləri bölüşürlər. Bu ailənin rəhmət tərəfidir. Biraz yüngülləşirsən. Amma ailənin özünə uyğun çətinlikləri də var. Ailə müəyyən qayda qanunlarla idarə olunan bir təşkilatdır. Mən sizə keçən dəfə həccin misal çəkdim, məscidin misal çəkdim. Necə məscidə daxil oldun, ədəbləri var xüsusi. Həccə daxil oldun, xüsusi qaydaları, qanunları var. Ailə də belədir. Ailənin qaydaları, qanunları var. Əvvəldən təsəvvürün düz olmalıdır. Ailəyə daxil oldunsa xüsusi ədəbləri, qayda qanunları var. Bu qaydalar çərçivəsində rahatlıq. Sənin bütün təkamülün burada bunu necə idarə eləməyindən asılıdır. Hansı addımları atmaq ondan asılıdır. Ailə sırf istəklərin təmin olunduğu yer deyil. Quranda ayə nazil eləyib Allah. Nə haqda? Uşaqlar ata-ananın otağına necə daxil olsunlar? Hansı vaxtlarda qapını necə döysünlər? Gör, nə qədər mühüm məsələdir. Ehkam nazil eləyir Quran ayəsi. Deyərsən ki, ilahi, bu sənin üçün nə qədər mühümdir. Uşaqlar Hasan ata-anaların otağına daxil olurlar, necə daxil olunurlar. Çox mühüm məsələdir. Çox mühüm məsələdir ki, Quranda ayə qərar verir Allah bunu. Nə ilə müqayisə edeyim? Məsələn, hərbi hissə ilə. Deyərsiniz ki, bu uyğunsuz misaldır, amma uyğunluqları çoxdur. Hərbi hissədə necə əskəridə, hərbi xidmətdə olanlar bilir, gedirsən, qaydaları öyrədirlər əvvəl sənə. Ki, filan kəsin yanından filan cür keçmək lazımdır.
Hər bir hissədə olan qanunların məhəbbətlə icrasıdır. Bir fərq var ki, hər bir hissədə durub deyəsən, cənab, məsələn, mayor, mən sizi çox istəyirəm, sənə qurban olum. O da desin, sən mənim gözümün işıqısan. Xahiş edirəm, dur filan işi gör, belə olmur hər bir hissədə. Sən çox deyərsən, sənə qurban olum, sənə çox istəyirəm, cavabı sərt olar zabitin. Hər bir hissədə həmin o qaydalar sərtliklə icra olunur. Ailədə də həmin qaydalarda fərq budur ki, başdan başa məhəbbətlə icra olunmalıdır o qaydalar. Eşq məhəbbətlə icra olunmalıdır. Ata da komandir kimidir, amma mehriban komandirdir. Mərhəmətli komandirdir. Atıya itayətdə uşaq bəndəliyi öyrənməlidir. Əməli dərs verməlidir. Çox demişəm, 7 yaş qoy nə istəyir eləsin, 7 yaşa qədər. 7-dən sonra başlayır itayət dövrü, sərt itayət dövrüdür bu. Çünki uşaq bu 7 yaşdan sonra başa düşməlidir ki, bəndə olmaq üçün yaranıb, kef istədiyini eləmək üçün yox. Özü ilə mübarizə öyrənməlidir. Deməli, sən qurban olum sənə, qurban olumu da dinən. Amma da çox da ucuzun, üzr istəyirəm, şitini də çıxartmaya, amma deyə sənə fəda olum, dur yeri yığışdır. Mehriban tərzdə amma əmr verəsən, dur yeri yığışdır. Qoy öyrənsin yer yığışdırmağa. Yatmaq vaxtıdır, filan saat. Yatmaq vaxtıdır. Nazın çəkəsək, uşaq ki, sən deyən vaxtda yatmağı istəmir də, amma nazın çəkəsək, amma vadar eləyəsən ki, filan saatda yatsın. Başva dönüm durmaq vaxtıdır səhər. İstirahət günüdür, əsas deyil ki, məsələn, gün ortayacan yatsın. Müəyyən saatda dursun, yuxudan oyadasan, yuxunun şirin vaxtında. Anlasın ki, dünya ürəyinin istədiyini elədiyi yer deyil. Bunu ailədə anlamalıdır, uşaq başa düşürsünüz, ailədə, tərbiyədə anlamalıdır. Moizə, məsid, filan şey o ikinci dərəcəli məsələlərdir. Ailə bu istiqaməti uşağa verməlidir. Ailədə necə təxminən? Ehram giyinib elə biləyinlə. Ehram giyinirsən həcdə, hacılar bunu gözəl bilir. Müəyyən qaydalar sənə. Ailəyə daxil oldun, ailə qurdun, ehram giyindin əynivə. Müəyyən qaydalar, qadağalar, ədəblər, ərkanlar var ailənin daxilində. Televizora baxmağın müəyyən saat ola bilər. Telefona baxmağın müəyyən saat ola bilər. Bir saat eyb yoxdur, get bir dincəl televizora bax. Amma da 3 saat, 5 saat otur, nə istəyirsən, ayağın uşaq uzatsın, baxsın. Ata öz işində, ana öz işində. Yeməyin bəlli vaxtı olmalı. Təəssüf, heç birimiz riayət eləmirik. Keçmişdə ailə ilə oturub, şam yeməyi, günorta yeməyi, nahar yeməyi yerdilər. Müəyyən saatın tamamında hamı toplaşardı, yemək vaxtıdır. İndi təəssüf ki, heç birimiz buna əməl eləmirik. Hərə bir yerdə, bayırda yemək məhkruhdur ümumiyyətlə. Ailədə ananın bişirdiyi yemək müstəhəbdir, yaxşıdır. Eyni vaxtda hamı gözləyir ki, atam gələcək, ana hazır olsun, övladlar toplaşsın, filan saatda yemək vaxtıdır. Amma bunun heç birini heç kəs riayət eləmir. Heç birimiz riayət eləmirik. Bunların yanında arada dincəlmək vaxtı da. Uşaq hovuza getmək istəyir, idmana getmək istəyir, ona da vaxt verir. Demirəm, ancaq başdan başa ürək istəməyən şeylər eləsin. Amma o, bu çətinliklərin yanında bir rahatlıq, az olmalıdır. Daha çox özü ilə mübarizə aparmalıdır uşaq. Qərbdə niyə dağılır ailələr? Qərbdə ailə məhv olur, yəni ailə institut olaraq məhv olur. Niyə görə? Çünki həyat haqqında təsəvvür yanlışdır, ailə haqqında təsəvvür yanlışdır. Ailənin mənfəət prinsipi əsasında qurur ki, ailə mənə nə verəcək? Demir, mən nə verəcəm, bu düşüncə yoxdur. Ailə mənə nə verəcək? Mənfəət. Təkamülü düşünmür, nə təkamül? Rahatlığı düşünür, mən nə qədər maksimum rahat olum ki, mənə heç kəs problem yaratmasın. Əsas kefdir, kefdən qaynaqlanan dünya görüşünün nəticəsi budur ki, ailə məhv olur və cəmiyyət iflası uğrayır. Bütün elmi texniki tərəqqisi ilə yanaşı ciddi böhranlarla qarşı-qarşıyadır. Qısa müddətdə də özünü lap qabarıq şəkildə göstərəcək. Sonra da görürüz biz neyinir, deyir ki, əsas keyfdirsə, üzr istəyirəm dönə-dönə xanımlardan, sizlərdən. Əsas keyfdirsə, deyir, niyə mən bir adamla yaşamalıyam, qadın deyir. Mən 3-4 adamla da yaşaya bilərəm. Sonra o da qanı eləmir, deyir ki, mən evimdə heyvan saxlayayım, ərini indirəm, heyvan ondan daha yaxşıdır. Üzr istəyirəm, həqiqət belədir. Çünki o mənə əziyyət vermir. O ilə mənim aramda mübahisə olmur, o mənə uyğunlaşmalı deyil, mən ona uyğunlaşmalı deyiləm. Mənim halım yoxdur ki, tükamül düşünmür, onun həyat fəlsəfəsi rahatlıqdır, deyir, heyvanla daha rahatam mən.
Yeməyin verir, oturub səninlə mübahisə eləmir ki, filan şeyi niyə belə elədim, filan. Bu haqda heç bir mübahisə yoxdur. Və biz də bunu nümunə hesab edirik özümüz üçün. Çünki dözümü yoxdur bu insanın. Həyat yoldaşına dözməyə dözümü yoxdur. O qədər eqoistdir. Eqoistliyin nəticəsində indi heyvanlara məhəbbətdən danışırlar. Heyvanlara məhəbbət ən birinci məsələlərdən, önəmli məsələlərdən olur. Çünki insanlar bir-birinlə yaşamaqdan yorulub, soyuyub. Çünki insanlar bir-birini qanı eləmir. Çünki insanların bir-bir haqda təsəvvürü yanlışdır. Əsas deyir, budur ki, mən rahat olum. Amma sonradan da 100 dənə narahatçılıq yaranır həyatlarında. Belə rahatlığa çatmaq da olmur. Narahatçılıq boğaza qədər sonra. Bütün rahatlığını əldən verir. Ailəni itirməklə. Gəlir yanımıza, məsələn, biz din xadimlərinə, ruhanilərə müraciət edirlər ki, mən bir qədər icazə verin ki, çox danışım adətimdən ki, həm bayram günüdür, həm də elə mövzunu bitirim. Gəlir, deyir ki, fikir ayrılığımız var həyat yoldaşımızla. Fikir ayrılığım var. Təəccüblü bir söz deyir. Təbiidir, elə sənin fikir ayrılığın olmalıdır həyat yoldaşınla. Sən mənim sizsən pişiklə yaşayasan ki, fikir ayrılığın olmasın. Bu insandır, şəxsiyyətdir, fikir ayrılığı olmalıdır ailədə. Bir-birindən insanların fikir ayrılığı olmalıdır. Allahın elə təqdiri bundadır ki, sizin fikir ayrılığı zondadır. Məharət bundadır ki, fikir ayrılığı ola-ola ailə idarə olunsun, bir-birinə güzəşt eləsin, ortaq məxrəcə gəlsin, fərqli düşüncələr içində, fərqli xüsusiyyətlər içində ailə idarə eləyəsən. Sənin ailədən gözləntin nə idi ki? Ailə masaj salonu deyil, ailə idman zalıdır. Masaj salonu budur ki, sən heç eləmirsən, sənə rahatdır. Üzr istəyirəm bu ifadələrə görə ki, fikrimi aydın çatdırmaq üçün istifadə edirəm bundan. Amma idman zalı budur ki, sənə hərdən zərbə dəyir, sən özün ağırlığın altına girsən ki, sən təkmilləşəsən cismani baxımdan. Ailə də belə bir yerdir ki, insanlar təkmilləşsin və bu təkmilləşmədən zövq alsın. Nəinki o sənə tam uyğun olsun, rahat olub zövq alasan. Əsl rahatlığa çatasan, mənəvi gücə çatasan, ondan sonra zövq alasan. Allah hər addımına qayda qoyub ailənin, hər addımına, ailə daxilində. Baxın, mən bir neçəsini deyim təbərrük üçün. İmam Sadiq ə.səlam buyurur ki, kişi evə daxil, hər addımına baxın, kişi evə daxil olanda salam versin ailəsinə. Düzdür, daha yaxşı olar uşaqlar qabaqlasın, amma uşaqlar qabaqlamır adətən, daxil olanda salam versin. Səs çıxartsın, deyir. İmam Sadiq ə.səlam buyur ki, səs çıxartsın. Ayağını bir şəkildə yerə vursun, öskürsün, neynəsin, hiss eləsinlər ki, kişi evə gəlib, bunu hiss eləsinlər ailədə. Hansısa bir şəkildə hiss elətdirsin. Gözlərini yığışdırsınlar. Bax, indi rahatdır da, məsələn, ailə üzvləri. Özlərini yığışdırsın ki, atam gəlib, bunu hiss elətdirsin gəlməmişdən qabaq. Dalıca imam buyurur ki, hiss elətdirsin ki, ailəsindən elə bir rəftar görməsin ki, qanı qaralsın. Bu rahat olar, bir şey olar, sənin gəlməyi hiss eləməz. Elə bir davranış olar ki, sonra narahat olarsın sən. Sən o qədər böyüklük göstər ki, sən böyüksən, sənin böyüklüyündən xəcalət çəkib, qorxub yox, xəcalət çəkib özünü yığışdırsınlar. O mənada yox ki, ailənin hansısa gizli işi olsun, atasından gizli. Yox, o mənada yox. Amma hər halda sən evə daxil olanda elə bir şəkildə olsun ki, onlar özünü yığışdırsınlar. Bəzilər yavaş-yavaş gəlir ki, görüm neynirlər. Bu düzgün deyil. Sən ə.səlam buyur ki, görməməzliyə vur. Nöqsanlarını görməməzliyə vur. Hər səhvini ona nöqsan tutma. Gördün nöqsanını, səhvini göz yum, görmədin. Bəs onda düzəlməyəcək, mən gərək qoyum qabağıma danışım, leksiya oxuyum ona ki, bu düzəltsin. Xeyr, sən onu eləyəndə onda həya xüsusiyyəti yaranır, abur həya yaranır ailədə. O abur həya vadar eləyir ki, uşaq özünü düzəltsin. Hər şey açıb ağardan da abur həya aradan gedir. Açıb ağartma. Bəzi şeyin üstündən kes ki, o da hiss eləsin ki, sən abır həya aradan aparmadın. Bu abır hissi, həya hissi uşağı vadar eləsin ki, öz səhvlərini düzəltsin. Abırlarını ortadan aparma. Müstəhəbdir ki, kişi gələndə evə əlində bir şey alıb gətirsin. Əlində bir şeylə evə daxil olsun. Hədislər burazan qeyd edir ki, bayramlarda xüsusi fərqli şeylər alın. Hiss eləsinlər ki, bayramdır. Bizdə şükür Allaha bunlar var.
Hələ ki qalıb. Kişi evə daxil olanda əlində bir şeylə daxil olsun. Hamısı ədəblərdir. Peyğəmbər buyurur, hər kəs bazara getsə, dükana getsə, oradan bir hədiyə alsa ailəsi üçün gətirmək üçün, elə bil fəqirlərə kömək eləyib. Acından ölməkdə olan insana kömək verib, ölümdən nicat verməyi, nə qədər savabı varsa kömək eləyib. Ailəni, əstəğfurullah, acından ölənlərlə müqayisə eləmir, savabı müqayisə eləmək istəyir ki, yəni o qədər savabdır, öz ailən üçün hədiyə almaq. O qədər savabdır. Xanım da deməsin ki, əşi, neynirdin, bunu alıb? Lap evdə var, qoy, kişi evə daxil olanda əlində bir şey, imkanı qədər əliboş gəlməsin. Hər gün olmasa da, bir çox vaxtlarda. Əlində nəsə gətirsin, versin. Ailəni görürsən, hər addımı savabdır, nurdur. Hər bir addımda nuraniyyət var. Deyirlər, subay adamın savabı az olar, ibadəti qəbul olmaz. Çünki bu qədər neymətdən məhrumdur subay adam. Ailədə hər addım üçün bir savab müəyyən olunur. Hədisə bax, bir qadın ev əşyalarını yığışdırır. Məsələn, cəmaat yemək yiyib, çay içib, yığışdırır, yuyur, qoyur yerinə. Adı işdə gündə qadınlar görür. Deyir, kim ev əşyalarını yer və yer eləyirsə, qadın. Allah ona rəhmət nəzəri ilə baxar və Allah rəhmət nəzəri ilə baxdığına əzab verməz. Cəza verməz. Qadın hər dəfə bu niyyətlə bu işi görsə, görür nə nurani fəzə olaraq evdə. Day deməz ki, bəs tökdüz, tökdürdüz. Yox, onun üçün özü üçün bir neymət hesab eləyər onu. Adi qaydada gündə gördüyü işi, bax, bunları bilərək nəzərə alıb o qabı yusun, qoysun, bir-bir stakanları, qabları yerinə düzməyə bu qədər rəhmət vədəsi verir Allah. Demək ki, adi işdir. Sonra buyurur ki, mən bəzi qaydalar deyirəm. Ata hədiyə alıbsa, evə gəlibsə, əvvəl qıza versin hədiyəni. Qızı oğlandan qabağa salsın, sonra oğlanlara versin. Niyəsini də deyirlər. Qızın diqqətə daha çox ehtiyacı var. Qız uşağının məhəbbətə, diqqətə ata tərəfdən xüsusən daha çox ehtiyacı var. Ata oğlandan çox qıza gərək diqqət eləsin. Bizdə bəziləri görməmiş kimi hamısı oğlan oğlan deyir. Oğlan olub, ailənin bayramıdır. Qız uşağının doğulmağını ayıb sayırlar. Üzr istəyirəm də bilirsiniz, hansı hallar cəmiyyətdə çoxalıb ki, uşağı dünyaya gəlməmiş tələf edirlər ki, qızdır. Bu cinayətdir, bilirsiniz. Bunun adını mən tapıb deyə bilmirəm. Bu nə qədər rəzilliyidir, nə qədər böyük bir cinayətdir. Bu bizdə olmayıb, bu düşüncə çox bizə yad və ziyanlı düşüncə tərzidir bu. Qıza oğlandan çox diqqət elə deyir, çox məhəbbət göstər. Hədisdə var ya, oğlan neymətli, qız rəhmət. Mənası bilirsiniz nədir? Neymətə görə sorğu-sual olunacaqsan, rəhmət səni təkamülə çatdıracaq. Rəhmət özü elə rəhmətdir ad üstündədir, amma neymət əlavə məsuliyyətdir, sorğu-sualdır. Peyğəmbər dedi ki, kim üç qızı tərbiyə eləsə, cənnət ona vacibdir. Biri dedi, birdən iki qız olsa, dedi, ona da vacibdir. Biri dedi, birdən bir qız olsa, dedi, ona da vacibdir. Əsas odur ki, cəmiyyətdə qız tərbiyə eləyib cəmiyyətə təhvil verəsən, ana təhvil verəsən. Peyğəmbər buyurur, hər kim öz qızını sevindirsə, hər hansı ata öz qızını sevindirsə, elə bir bir dənə əsir azad eləyib əsirlikdən. Özdə hansı əsir? İsmail Peyğəmbərin övladlarından. Bunu bilsin, nə deyir? Yəni, bir şərafətli adamı əsirlikdən azad eləmiş kimidir. Öz doğma qızına hədiyə alıb verib onu sevindir. Hansısa şəkildə sevindiribsə. Hədisdə var, kim oğlunu sevindirərsə. Oğlunu sevindirərsə, Oğlu sevinər, gözü işıqlanar, ata elə bil Allah qorxusundan ağlayanların savabına çatır. Allah qorxusundan ağlayanın savabı qədər savabı var, oğlunu şad eləyən adamın. Və dalıca buyurur ki, və mən bəka min xəşyətillah, ədxələhullah fi cənnatin nəim. Və kim də Allah qorxusundan ağlasa, Allah onu cənnətə daxil eləyər. Mən öz oğlumu sevindirirəm, Allah bu qədər savab yazır. Sanki gecə qaranlığında Allahın qorxusundan ağlayanlar kimi. Kim Allah yolunda, ailəsi yolunda çalışır, Allah yolunda cihad edən kimidir. Biraz mənfilərdən də deyim, sözümü bitirirəm yavaş-yavaş. Buyurur ki, kim kişi qadınını vursa əgər, qadına əl qaldırsa, həyat yoldaşına əl qaldırsa, bir zərbə vursa qadına, Allah cəhənnəm məmuruna əmr eləyər ki, ona
od daxilində 70 dənə oddan zərbə vursun. Özü də cəhənnəmin zərbəsi, bu sizə zarafat gəlməz. Cəhənnəmin 70 dənə zərbəsindən danışır. Və əksinə, kişi qadından narazı olarsa, bir qadın kişidən, qadından həyat yoldaşı narazı idi, getdi Peyğəmbərin yanına ki, ya Rəsulallah, həyat yoldaşım məndən narazıdır, Peyğəmbər dedi, dur, çıx get mənim yanımdan. Nə durub mənim yanıma gəlmirsən? Həyat yoldaşın səndən narazı olan halda mənim yanımda nə edirsən? Allah nəzər eləməz sənə ki, sən həyat yoldaşın səndən narazıdır. Özdə hədislər bizə belə deyir, deyir, kişi qadından narazıdırsa, qadın deməsin, əşi, sabah düzələr. Həmin anda çalışsın həyat yoldaşını razı salsın. Desin ki, mən yatmayacam, sən məni bağışlamalısan. Kişi də biraz tez bağışlasın, amma gec bağışlamağı özü de elə qadının xeyrinədir. Çünki kişinin qürurunun göstəricisidir. Ay qadın, sənə də elə qürurlu kişi lazımdır. Həyat yoldaşının qürurlu olması sənin xeyrivədir. Həyat yoldaşının qürurlu olmadısa ailənin təməlləri sarsılır. Həyat yoldaşının qürurunu ailədə ucaltmaq xanımın ən ümdə vəzifələrindən biridir. Hədisdə var, kişi evə daxil olsa, qadın getsin, işini qoysun, onu qarşılasın gülər üzlə, onun ehtiramını saxlasın ki, uşaqların gözü qarşısında baş versin bu. Bax, bu meçidin babu sütunlarını laxlatsın, nə olar? Allah eləməsin, meçid uçar. Ailənin sütunundan xəbər verim sizə. Ailənin sütunu qadının həyat yoldaşının qürurunu, ehtiramını saxlamasıdır. Bax, bu ailənin təməlidir. Vay o gündən ana uşağın yanında ataya hörmətsizlik elədi. Vay o gündən. Elə zərbə vurur uşaqlara. O ailə batdı demirəm. Allah inayət eləsin, batmasın. Amma təxminən buna yaxın bir haldır ki, ana uşağın yanında ataya qayıtsın, ağır söz desin. Ana atanın hörmətini saxlasa ailədə, atanın bir işarəsi ilə uşaq onun ehtiramına görə atanın istədiyini eləyər. Bir işarəsi ilə söz deməyə ehtiyac olmaz. Ata ana namaz da qılsa, ana hicab da geyinsə, məşədə də getsə, Kərbəlaya da getsə, dua məclislərinə, əzadarlığa da getsə, amma ata, ana ataya qarşı uşaqların yanında hörmətsizlik eləsə, uşağın dinindən uzaq olması 90%. Fərq yoxdur, ana hicab giyinir ya neynir? Uşaq o zaman düzgün tərbiyə alır ki, görsün, ata evin sütunudur, ana evin ziynətidir. Bunun içini görsün. Görsün ki, evin inzibatı hüquqi rəhbəri atadır, atifi, mənəvi rəhbəri anadır. Ana uşaqlara təlqin eləsin ki, nə badə atanın qürurunu sındırasan. Ata da uşaqlara desin ki, nə badə ananın ürəyini sındırasan. Bu desin onun qürurunu sındırma, o desin onun ürəyini sındırma. Atan nəyi əmr eləyir uşaq eləsin, anan nəyi istəyir uşaq eləsin. Əmrə ehtiyac olmasın. Bilsin ki, anası bunu istəyir. Amma burada təbii ki, ata-ana sui-istifadə eləməməlidirlər uşaqlarına yersiz əmrlər vermənin. O ayrı mövzudur. Sözümü yekunlaşdırıram, sözü bitirirəm. Bir alim danışırdı, bir kitabda ya danışırdı, ya kitabda yazıda görmüşəm, qarışdırıram bunu. Deyir ki, gəlmişdi. Sözüm, axırıncı sözüm bu olsun, bağışlayın, çox vaxt uzaldım. Deyir, şikayətlənirdi uşaqlarından, ana idi, ya ata idi, bilməm, ya hər ikisi idi ki, övladımızdan ruhanın yanına gəliblər ki, övladımız sözümüzə qulaq asmır. Nə deyir, eşitmir. Mən də deyir, oturdum səbəb axtarmağa. Dedim ki, mehribansılıq göstərirsiniz, dedilər, kifayət qədər, mehribanıq. Dedim, bəs hərdən bir tənbih eləyirsiniz, cəza verirsiniz. Dedilər, onu da eləyirik, cəza da veririk. Dedim, bəs nəsihət filan danışırsınız, dedilər, bəli, lazım olanda nəsihət deyilir. Dedim, bəs nə də axı, bu niyə belə olub? Deyir, ağlıma gəldi, bir sual verdim. Dedim ki, cəza verəndə əsəbi halda olursunuz və tərifləyəndə şad halda olursunuz. Yəni, siz şad olanda müsbət danışırsınız, qəzəbli olanda cəzalandırırsınız, dedilər, bəli, dedim, bax, bu ilə xarab eləmişsiniz. Budur xarab eləyən. Uşaq görür ki, ata-ana kefinə uyğun rəftar eləyir. Uşaq görür ki, cəzanın, mükafatın, meyarı mənim düz və ya səhv olmağım yox. Atamın ovqatıdır, anamın nastrayeniyasıdır, belə deyirik biz. Yəni, hansı haldadır? Şaddır ya
qəzəblidir. Deyirdim, uşağın da sənə oxşayıb. Sən necə ürəyin istəyəndə qəzəblənirsən, ürəyin istəyəndə onu təşviq edirsən, uşaq da səndən öyrənib, o da atası kimidir. Ürəyi istəyəndə nə istəyir, onu eləyir. Ailədir, görürsən, çətinliklər ola bilər. Ana narazıdır, uşaq görsün ki, ana narahat halda təbəssüm eləyir. Ata qəzəbli halda uşağa cəza vermir, qəzəblənib cəza vermir. Uşaq bunu hiss eləməyə başlayır. Nəfslə mübarizə əməli göstərilməlidir, sözlə yox. Görməlidir ki, əməldə bu insanlar bir-birinə mübarizə aparırlar. Bu, xoşbəxt ailənin başlıca amilidir. Xoşbəxt ailənin başlıca amilidir. Ailənin iki təməli var. Ataya itayət, anaya məhəbbət. Həyat yoldaşları arasında da belədir. Xanım həyat yoldaşına, ərinə itayət eləməli, ər də xanımına məhəbbət göstərməli. Bu iki şey olarsa, uşaq potensial dindardır, mömindir. Olmazsa, möcüzədir, məsciddir, bunlar az təsir göstərəcək və bəzən də heç təsir göstərməyəcək. Allahümme inna nəsəlükə və nəd'uk bismikə l-azim il-əzəm, əl-əəzz il-əcəll il-əkrəm və bil-Hüseyni, ya Allah, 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 Allah, əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi qəbr evinə aparma. Şəri olan hacətlərimizi rəva elə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Bu danışılan sözləri hamımızın ürəyində təsir elə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Bu məclisdə iştirak edənlərin ürəklərində nə dərdləri var, nə hacətləri var, xanım Fatimə-i Zəhra əli ilə həll elə. İlahi, bu yeni ili bizə mübarək elə. Bütün xəstələrə, xüsusən nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Kimlər ki, bizdən dua istəyiblər, cümə günündə onları dua eləyək, səni and verirəm bu günün hörmətinə, ehtiramına, onların hamısının hacətlərini rəva elə. Dinin düşmənlərini zəlil elə. İslama, müsəlmanlara, bu xalqa xəyanət eləyənləri zəlil elə. Bu xalqa, dinüə, İslama xidmət göstərənləri müvəffəq elə. Hər kim hər vasitə ilə dinüə yardım göstərir, bu xalqa xidmət eləyir, dünyaların axirətlərini abad elə. İşğal altında olan Qarabağımızı düşmən tapdağından azad elə. Bu torpaqların azadlığı uğrunda canından keçən şəhidlərimizi Kərbəla şəhidlərindən məşhur elə. Torpaqlarımızı qoruyan əskərlərimizi yerin göyün bəlasından hifz elə. İlahi, bizi günbəgün bundan artıq bir-birimizə mehriban elə. Qəbrimizin əvvəl gecəsi Həzrət Əl-Əleyhissalamı başımızın üstündə hazır elə. Ailəmizdən, övladlarımızdan, nəslimizdən Əli düşməni, Əhl-i Beyt düşməni qərar vermə. Dünyanın hər yerində müsəlmanların qanın tökənlərə lənət elə. Ömrümüzün axırınacan bizə halal, biminnət, ruzu mərhəmət elə. İmam Zaman ağanın zuhurun tez elə.